Bakıda Azərbaycan və Türkiyə hərbçiləri birgə təlim məşqlərə başlayıb. İki tərəfli birgə məşqlər sentyabrın 12-sinə dək davam edəcək. Azərbaycanla Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən hər iki qardaş ölkənin hərbçiləri birgə təlim məşqlərə başlayıb. İki qardaş ölkənin hərbçilərinin iştirakı ilə keçirilən məşqlərin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə vərdişlərinin inkişaf etdirilməsidir. Məşqlərdə həmçinin sualtı hücum və sualtı müdafiə əməliyyatlarının aparılması tapşırıqlarda icra ediləcək. İki tərəfli birgə məşqlər sentyabrın 12-sinə dək davam edəcək.